Salam uşaqlar. Bugünkü dərsimizdə öyrənəcəyimiz mövzular bunlardır. Molekullar və atomlar, atomun tərkibi, kimyəvi element, kimyəvi elementin işarələri və adlandırılması. Artıq keçən dərsimizdən sizə məlumdur ki, bütün planetimizdə mövcud olan canlı və cansız varlıqların hamısı maddələrdən təşkil olunubdur. Və bu maddələr də gözlə görünməyən çox xırda bir hissəciklərdən, molekul və atomlardan ibarətdir. Maddələrin ümumiyyətlə kiçik hissəciklərdən təşkil olması barədə fikirlər hələ eramızdan 2500 il əvvəl Yunan alimləri tərəfindən söylənilmişdir. Və bu hissəciklər atom adlandırılırdı. Atom bölünməz. Bu şəkildə biz su maddəsinin molekulyar səviyyədə ehtimal olunan təsvirini görürük. Və burada görürük ki, hər bir su molekulu özü də daha hırda hissəciklərdən, oksigen və hidrogen atomlarından ibarətdir. 18-ci əsrin ortalarında məşhur rus alimi Lomonosov və ondan yarım əsr sonra ingilis alimi John Dalton atom və molekulların quruluşu, xassələri haqqında daha dəqiq elmi fikirlər söylədilər. Və nəhayət 1860-cı ildə demək olar ki, dünya alimlərinin əksəriyyəti tərəfindən qəbul olunmuş atom molekul təliminin əsası qoyuldu. Atom molekul təliminin əsas müddəaları ilə gəlin tanış olaq. Birinci müddəada deyilir, bütün maddələr gözlə görünməyən hissəciklərdən, yəni molekullardan və atomlardan təşkil olunub. Bu hissəciklər, yəni molekullar arasında boşluqlar vardır. Bu boşluqların, yəni bu məsafələrin ölçüsü maddənin aqregat halından asılıdır. Ən böyük məsafələr, hissəciklər arasında ən böyük məsafələr, qaz halında olan maddələrin hissəciklər arasında olur. Maye halında olan maddələrin hissəciklər arasında olan məsafə bir qədər az, bərk halda olan maddələrin hissəciklər arasında isə məsafə çox kiçikdir. Bu baxımdan da qazlar asanlıqla sıxıla bilir, bərk maddələr isə sıxıla bilmirlər. Bu hissəciklər, yəni molekullar daima xaotik hərəkətdədirlər. Molekullar arasında qarşılıqlı itələmə və cazibə qüvvələri mövcuddur. Məhz bu qüvvələrin hesabına da molekullar nizamsız şəkildə hərəkətdə olurlar. Molekullar atomlardan təşkil olunub. Onlar da daima hərəkətdədirlər. Bir atom növü başqa bir atomdan öz kütləsinə və xassəsinə görə fərqlənir. Molekullar kimyəvi hadisələr zamanı parçalanır, atomlar isə dəyişməz qalır, parçalanmırlar. Molekulyar quruluşlu maddələrin kristal qəfəsinin düyünlərində molekullar olur. Qeyri-molekulyar quruluşlu maddələrin kristal qəfəsinin düyünlərində isə atomlar və ya ionlar olur. Tərkibinə görə maddələr bəsit və mürəkkəb olmaqla iki qrupa bölünür. Bəsit maddələr eyni növ atomlardan təşkil olunur. Məsələn, birinci, ikinci və üç, altıncı şəkillərdə bəsit maddələrin molekul və atomları təsvir olunubdur. Gördüyünüz kimi bu maddələrin tərkibində yalnız eyni növ atomları görürük. Mürəkkəb maddələrin tərkibində isə müxtəlif növ atomlara təsadüf edilir. 4-cü, 5-ci və 7-ci şəkildə isə mürəkkəb maddənin molekullarının təsviri verilmişdir. Gördüyünüz kimi bu molekullar müxtəlif növ atomlardan təşkil olunubdur. Bəsit maddələrə oksigen qazını, azon qazını, hidrogeni, xloru, kükürdü, bütün metalları misal göstərə bilərik. Mürəkkəb maddələrə isə burada turşuları, duzları, əsasları, suyu və s. digər maddələri göstərə bilərik. Kristal quruluşuna görə də maddələr molekulyar quruluşlu və qeyri-molekulyar quruluşlu olur. Molekulyar quruluşlu maddələrə buz, kükürt, yod, xlor, oksigen, azon və s. maddələri, qeyri-molekulyar quruluşlu maddələrə isə xörək duzunu, gipsi, şüşəni və başqalarını misal göstərə bilərik. Molekul nədir? Molekul, molekulyar quruluşlu maddənin kimyəvi xassələrini və tərkibini özündə saxlayan ən kiçik hissəcikdir. Molekullar kimyəvi reaksiyalar zamanı parçalanırlar. Molekullardan təşkil olunan maddələr molekulyar quruluşlu maddələr adlanır. Əgər belə bir maddənin molekulları arasında xəyalən oxlar çəksək, yəni bu molekulları bir-birinə birləşdirsək, bu xətlərin kəsişdiyi nöqtələr yaranmış kristal qəfəsin düyünləri adlanacaq. Molekulyar quruluşlu maddələrdə kristal qəfəsin düyünlərində molekullar yerləşir. Bax, bu şəkildə gördüyümüz kimi. Atom isə
kimyəvi elementin bütün xassələrini özündə saxlayan ən kiçik hissəcikdir. Kimyəvi cəhətdən atom bölünməzdir. Atomlardan və ionlardan, yəni yüklü hissəciklərdən təşkil olunan maddələr qeyri-molekulyar quruluşlu maddələrdir. Atomar quruluşa malik olan maddələrin kristal qəfəsinin düyünlərində gördüyümüz kimi atomlar və yaxud da ki, müsbət və yaxud mənfi yüklü hissəciklər, yəni ionlar yerləşir. Atom özü bölünməz hissəcikdir. Lakin buna baxmayaraq, çox kiçik bir hissəcik olsa da, o özü də mürəkkəb quruluşa malikdir. Atom iki hissədən ibarətdir. Nüvədən və nüvənin ətrafında fırlanan elektronlardan. Nüvənin ölçüsü atomun ölçüsündən 50-100 dəfə kiçikdir. Nüvənin tərkibində də daha xırda hissəciklər, protonlar və neytronlar yerləşir. Proton yükü müsbət 1, kütləsi isə təqribən hidrogen atomunun kütləsinə bərabərdir. Bu 1,67 vurulsun 10 üstü mənfi 24 qramdır. Kiçik rəqəm olduğu üçün bunu vahid qəbul edirlər. Nüvənin tərkibində protonlarla yanaşı, eyni zamanda neytronlar da vardır. Neytronun yükü 0-dır, yəni neytron yüksüz hissəcikdir. Kütləsi isə eynən protonun kütləsinə bərabərdir və təqribən vahid qəbul olunur. Nüvənin ətrafında fırlanan elektronların yükü mənfidir. Elektronun kütləsi protonun kütləsindən 1836 dəfə kiçik olduğundan onun kütləsi təqribən 0 qəbul edilir. Beləliklə, atomun mərkəzində nüvə, onun ətrafında isə mənfi yüklənmiş elektronlar fırlanır. Elektronlar çox sürətlə fırlandığından elektron buludlarını əmələ gətirirlər. Bayaq dediyimiz kimi nüvənin tərkibində müsbət yüklü protonlar və neytronlar var. Proton neytronların cəmi isə kütlə ədədini vermiş olur. Atomun tərkibində protonların sayı ilə elektronların sayı bərabərdir. Ona görə də atom neytral hissəcikdir. Gəlin, natrium elementinin atomunun tərkibinə baxaq. Elementin sıra nömrəsi 11-dir. Sıra nömrəsi eyni zamanda atomda olan protonların sayını göstərir. Protonların sayı ilə elektronların sayı bərabər olduğundan, elektronların sayı da natrium atomunda 11-ə bərabərdir. Nüvənin yükü elə protonların sayına bərabərdir. Müsbət 11-dir. Bəs neytronları necə hesablamaq olar? Neytronları hesablamaq üçün biz kütlə ədədindən protonların sayını çıxmaqla neytronların sayını da hesablamış olarıq. Müxtəlif elementlərin sıra nömrələri müxtəlif olması bu onu göstərir ki, onların protonlarının sayı da müxtəlifdir. Lakin bir çox elementlərin eyni kimyəvi xassələri olan müxtəlif kütləli atomları mövcuddur. Məsələn, oksigen elementinin kütləsi 16, 17, 18 olan 3 atom növü mövcuddur. Lakin bunların kütlələrinin müxtəlif, fərqli olsa da nüvəsində olan protonlarının sayı eynidir. Kütlələrinin müxtəlif olması isə neytronların sayının müxtəlifliyi ilə izah olunur. Beləliklə, nüvəsinin yükü, yəni protonlarının sayı eyni olan, lakin kütlələri müxtəlif olan elementlərin atomları izotop adlanır. Atom və kimyəvi element anlayışlarını eyniləşdirmək olmaz. Yəni, bir elementin bir neçə atomu ola bilər. Kimyəvi xassələri və nüvəsinin yükü, yəni protonlarının sayı eyni olan atomlar növünə kimyəvi element deyilir. Kimyəvi elementləri işarələrlə göstəririk. İlk dəfə olaraq İsveç alimi Berzelius elementlərin latın adlarının baş hərfləri ilə həmin elementləri işarələməyi təklif edir. Məsələn, oksigenium elementinin baş hərfi O hərfindən istifadə edərək oksigenin biz kimyəvi işarəsini göstəririk. Sulfur, kükürddür. Bunun baş hərfi S olduğu üçün kükürdü biz S hərfi ilə işarə edirik. Bir çox elementlərin adları eyni hərflə başlandığından həmin adların birinci və ikinci hərflərindən istifadə olunur. Məsələn, ferrumda olduğu kimi. Ferrum
elementini F, E hərfləriyle işare edirik. Eyni zamanda flor elementi var. Burada isə biz floru yalnız F hərfiyle işare edəcəyik. Və yaxud da ki, nikel, natrium elementlerine baxaq. Burada hər ikisi N hərfi ilə başlayır. Ona görə də ikinci hərflərindən də istifadə olunur. Nikeli, ni, natrium isə na ilə işarə edirik. Və yaxud A hərfi ilə başlayan argentium, aurum, argon elementlərində ikinci və yaxud üçüncü hərflərdən istifadə olunur. Argentium AG, aurum AU, argon isə AR ilə işarə olunur. Elementlerin bir çoxu hələ qədim zamanlardan insanlara məlum idi və bu qədim elementlerin adları əsasən milli dildə də deyilir. Məsələn, kuprum, mis, argentium, gümüş, ferum, dəmir, sulfur, kükürt, aurum, qızıl, hidrargyrum, civə və s. milli dildə adlandırılır. Beləliklə, bugün öyrəndiyimiz mövzunu möhkəmlətmək məqsədilə dövr sistem cədvəlindən istifadə edərək verilmiş elementlərinin adını və atomlarındakı hissəciklərin, yəni protonların, elektronların və neytronların sayını göstərin. Bugünkü dərsimiz bura qədər. Növbəti dərsdə görüşənədək.